Mənim nəzərimcə, burada Birləşmiş Millətlər üçün bu cəlisənin Qətər yığılışının ən mühim agendası Afqanistanda insani inqiraz ortaya çıxmasına mani buluş. Çünki Afqanistanda insani inqiraz ortaya çıxsa, birincisi küçəyə səbəb olaladı, kitləsəl küçləriyə. İkincisi, bu Afqanistandakı yaman vəziyyətdən faydalanıb, terrorist qruplar təkrardan küçlənələdilər. Və bu, həm Afqanistanı, həm məntiqəni əmniyyətini təhdid qıladı. Bu yüzdən Birləşmiş Millətlər və Afqanistan mavzusundan yaxından təqib etən ölkələrini, yəni Afqanistan mavzusundakı ən mühim əndişələri bu, deyib düşünəmə. Bunun təşqərsindəki xatın və insan haqları gibi mavzular, mən nəzərimcə, qopala mühim iməz, qop sembolik mənaları var bunların, qopala Birləşmiş Millətlər və ya Afqanistan mavzusuna müdaxil olan ölkələrinə təşvişi təşkil verməyib deyib düşünəmə. Sorsayız, mən şəxsən qopala ümidvar iməzmən. Bunun iki səbəbi var. Birincisi, Afqanistan mavzusunda hala bazı mühim ölkələr arasında fikir ayrılıqları var. Məsələn, Birləşmiş Millətlərinin 27-21 numaralı qərarı vardı. Bu qərara görə Birləşmiş Millətlərini Afqanistan üçün naxsus vəkil təyinini qərarıya bağlıydı. Bunya Çin və Rusiya müxalifət qılmışdı. Yəni, bu şunu qorqazadı ki, Afqanistan üçün mühim bir qərar almaq və ya təsmim almaq üçün bilsəyiz, bu ülkələrin rızayəti bölmədən qanaq alasız ki, bu ülkələr Şurayı Əmniyyətini mühim azalardı. İkincisi, taliblərinə iştirak qılmayışı, yəni taliblərlə təamül qılmadan həm bu alyan qərarlar izdi, Afqanistanda tətbiq etmək üçün qopala imkanı yox. Bir başqa səval da şu, Birləşmiş Millətlər taliblər bölmədən bir qərar alırsa, bunu taliblərin üstəyə təhmil qıla alamilər. Mən nəzərimcə bu səvalın da cavabı müsbət iməz, çünki Birləşmiş Millətlərdə və ya qərbi ölkələrdə taliblərinin üstəyə təsmimlərini taliblərinə təhmil etdirəcək vasilələrə sahib iməzlər. Bunu taliblər farqıda. O yüzdən taliblər iki hökumiyyəti qoluya gətirdikləri paytda Afqanistanda iki mühim söz vermişlərdi Birləşmiş Millətlərə. Birincisi, faraqürb hökuməti qurmaq. İkincisi, bu xatınlarının təhsil məsələsini həll etməkdir. Və 2.5 il keçdi o hökumiyyətlər üstündən bu iki mavzuda hənuz bir qədəm atmadılar. Bu, şunu qorqazadı. Yəni, taliblər şunu farqıda. Biz bu təvizlərini verməsək həm, biz ya, yəni, bəzi tələblərimizi qoyuluk ki, tələbimiz. O tələb nə varsa da taliblər rəsmi, Afqanistanın rəsmi təmsilcisi görüb qəbul etilişi. Yəni, taliblər hökumiyyətindəki Afqanistanın rəsmən tanınması. Kim onu Doha cəlsəsində həm tələb qıldılar. Birincisi, nəmi idi? Afqanistanın yəqanlı təmsilcisi olaraq taliblərini dəvət etilişi. İkincisi, taliblərinin vəzir xaricəsinin Birləşmiş Millətlər Genel Sekretəri ilə yüzə kuruşuşu. Bu ikisi də taliblərini Birləşmiş Millətlər tərəfindən rəsmən tanınması qəbul qıldığı təqdirdə mənasıya kilədi. Taliblər bu farqı da bilən üçün vəziyyətini, yəni uluslararası siyasətdəki vəziyyət, biləsiz, mühim bu Amerika, Bülsün və qərbi ülkələr, Ukrayna, Rusiya savaşı, İsrail, Fələstin uruşu ilə məşğullar. Bu yüzdən Afqanistan məsələsində qopala baş ağrıq və ya bir zaman qaybı istəməkdilər. Taliblər şunu fikir etdi ki, nəhayətində bunlar məcbur bələdi ki, Afqanistanda bizim hakimiyyətimizin rəsmi olaraq tanısalar. O yüzdən acələ qılıb, taviz verməkə kirək yox deyib düşünədilər. Bu səbəblərdən ötürü mən Doha yığılışının nəticəsi mavusda qopala ümidvar eməzmən.